Gədəbəydə hərbi cinayətə qətliə yetirməkdə təqsirləndirilən şəxs barəsində həbs qəti imkan təddiri seçilib. Bu barədə Oxuasa hərbi prokurorunun böyük köməkçisi, hərbi prokurorluğun mətbuat xidmətinin rəhbəri, baş ədliyə müşaviri Firad Əliyev deyib. Gədəbəy rayonunun Avasaratovka kəndi ərazisində yerləşən Dəniz adlı kafedə şəxslər arasında yaranmış mübahisə nəticəsində Tapdıqov Teymur Cümşüdoğlunun ölməsi, Tapdıqov Samir Cümşüdoğlunun və Müdafiə Nazirliyinin ən saylı hərbi hissəsinin müddətdən təhqqiqi hərbi xidmət tərbiqulluqçusu əsgər İbrahimov Elpərəs Bəhmanoğlunun müxtəlif dərəcəli bədən xəsarətləri alması faktı ilə əlaqədar Şəmkir hərbi prokurorluğunda cinayət işi istintaq edilir. Aparılmış istintaqla İbrahimov Elpərəs Bəhmanoğlunun sözü gedən məkanda bıçaqla Tapdıqov Teymur Cümşüdoğluna müxtəlif dərəcəli bədən xəsarətləri yetirməklə sonuncunu qəssən öldürməsinə əsaslı şübhələr müəyyən edildiyindən İbrahimova Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 120 də 1-ci maddəsi ilə ittiham elan edilərək Şəmkir hərbi prokurorunun təqdimatına əsasən Gəncə hərbi məhkəməsinin qərarı ilə varəsində 4 ay müddətində həbs qət imkan tədbiri seçilib. Bundan başqa istintaq zamanı həmçinin kafedə mübahisə düşən masada olan Tapdıqov Seymurcümşüdoğlunun bıçaqla İbrahimov Elpərəs Bəhmanoğluna müxtəlif dərəcəli bədən xəsarətləri yetirməklə sonuncunu qəsdən öldürməyə cəhd etməsinə əsaslı şübhələr müəyyən olunduğundan Tapdıqova Azərbaycan Respublikası cinayət məcəlləsinin 29 120.1-ci maddəsi ilə ittiham elan edilərək Şəmkir hərbi prokurorunun təqdimatına əsasən Gəncə hərbi məhkəməsinin müvafiq qərarı ilə barəsində 4 ay müddətində həbs qət imkan tədbiri seçilib. Hazırda istintaq davam etdirilir və qanunvericiliyin tələblərinə uyğun olaraq bütün tədbirlərin görülməsi, o cümlədən hər bir fakta və əmələ hüquqi qiymət verilməsi təmin ediləcək. Bildirilib ki, istintağın gedişatı və hadisə barədə ictimaiyyətə əlavə məlumat veriləcək təmin olunacaq.